Sabahınız xeyir. Qanundan kənar qalanların əməllərindən sizi mən Hürü Əliyeva operativ hissədə tanış edəcəm. Əvvəlcə anonslara nəzər salaq. İki əm oğlu birləşib işlədikləri evdən uğurluq etdilər, amma əl bir iş uzun çəkmədi. Sol qapından evəcəmiş qapısında açarım, evcə çıxartdırmışdım, onu da saxlamışdım. Keçmiş məhkum quldurluq etdi, vətəndaşı bıçaqla hədələyib pulunu aldı. Oğurladığı pulla özünə yeni il partisi düzəltdi. Ev axtararkən 1600 manat pul tapdı. Narkotacirlər iş başında tutuldular. Astarada narkotacirlər cinayət başında saxlanılıb. 2,5 kilogramdan artıq heroin dövriyyədən çıxarılıb. Ərçivan qəsəbə sakini Qurbanəli Əliyev narkotik vasitə olan heroini Siyəzən rayonunun Zarat kənd sakini əvvəllər məhkum olunmuş Ceyhun Xalıqova satmaq istəyərkən hər ikisi saxlanılıb. Astara rayon polis şöbəsinə gətirilmiş Qurbanəli Əliyevin üzərindən bir ədəd bağlamada 2 kilogram, Ceyhun Xalıqovun üzərindən isə bir bükümdə 1,25 gram heroin aşkarlanaraq götürülüb. Araşdırmalarla Qurbanəli Əliyevin narkotik vasitəni İran vətəndaşından aldığı, Astara rayonunun Pensər kəndi ərazisində əvvəlcədən gizlədilmiş yerdən götürdüyü müəyyən edilib. Astara rayon polis şöbəsi əməkdaşlarının keçirdikləri digər əməliyyat tədbiri nəticəsində Astara rayon sakini Şəbir Səmədli bir büküm heroini satarkən cinayət başında saxlanılıb. Onun üzərinə və yaşadığı evə keçirilən baxış zamanı ümumilikdə 530 qram heroin aşkar edilərək götürülüb. Faktlarla bağlı araşdırma aparılır. Çörəyi ver çörəkçiyə, birini də üstəlik. Amma indi danışacağımızın çörəyə aidiyyatı olmasa da, amma çörəkçiyə var. Belə ki, vətəndaşın evində sürücü işləyən şəxs sonradan ona xəyanət edib. Necəsini süjetimizdə biləcəksiniz. Badamdar qəsəbəsində yerləşən evlərdən birindən seyfi sındıraraq içərisindən 5700 manat, 6000 dollar və 60000 manat dəyərində qızıl zinət əşyaları uğurlayan dəst üzvləri saxlanılıb. Tədbir zamanı əvvəllər məhkum olunmuş Biləsivar rayon sakini Mahir Abbasov, həmsi oğlanları Tural Abbasov, Bəhruz Abbasov, Masallı rayon sakinləri Elmir Əskərov və Cəfər Əlibəyli tutulublar. Qeyd edək ki, mənzildən uğurluq etmək təklifini zərər çəkənin sürücüsü olan Tural Abbasov verib. O, dekabr ayının 26-sında ev sahiblərinin mənzildə olmayacağını bildiyi üçün Bəhruz Abbasov və Elmir Əskərovla birlikdə həmin ünvana yollanıb. Evin yaxınlığında Bəhruz Abbasov puskuda dayanıb. Tural Abbasov və Elmir Əskərov isə mənzilə daxil olub. Dəst üzvləri özləri ilə seyfi kəsmək üçün dəmir kəsən aparat aparıblar. Qohumun evində sürücü işləyirdim. Bilirdim ki, yəni evdə pul var. Elə maraq yarandı ki, belə bir iş görüm. Ondan sonra digər bir qohumum var, Abbasov Bəhruz. Onunla danışdım ki, belə bir ev var da, yəni orada pul var. O birinci razı olmadı, sonra bir müddətdən sonra bir də oturduq, söhbət elədik, razılaşdıq. Bəhruz çöldə qalmışdı. Turalı hasarla qapını açaraq içəri daxil olduq, seyfi açdıq, pulu götürdük, çıxdıq. 26-cı günü tədbir olacağını bilirdim, yəni bilirdim ki, restoranda olacaqlar. Biz də həmin gündən istifadə elədik, girdik evə. Evə də maşında həmişə açar olurdu evə girmək üçün. Bir dəfə başqa bir açar çıxartmaq üçün göndərmişdilər, mən açar çıxardan yanına. Onu da elə çöl qapı ilə evə giriş qapısında açarını evcə çıxartdırmışdım, onu da saxlamışdım özümdə. Qeyd edək ki, hadisədən bir neçə gün əvvəl Tural Abbasov evin giriş qapısının ehtiyat açarlarını götürərək onların eynisini düzəltdirib. Dəst üzvləri mənzilə məhz həmin açarlar vasitəsilə daxil olublar. Oğurluq hadisəsindən sonra onlar Mahir Abbasovun nəqliyyat vasitəsilə hadisə yerindən uzaqlaşıblar və əldə etdikləri qızıl zinət əşyalarını Masallı rayonunda zərgərliklə məşğul olan Cəfər Əlbəyliyə satıblar. Həmin şəxs qızılların uğurluq olduğunu bilə-bilə dəst üzvlərindən alıb. Bu əməllərinə görə Mahir Abbasov və Cəfər Əlbəyli də istintaq cəlb ediliblər. Ondan sonra bunlar işlərin göbütlərindən sonra mən yeyib bir dənə taksi ilə götürmüşəm, ona çıxmışam. Pulu böləndən sonra 3300 pul veriblər. İkinci dəfədə qızıllar verəndən sonra 7000 pul verib. Cəfərə, yəni mən təklif elədim ki, məsəl üçün belə də, yəni oğurluq mal var, yer belə elə bilərsən ya yox. O da dedi ki, eləyərəm. Faktla bağlı saxlanılan şəxslərin hər biri barəsində Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb, araşdırmalar davam etdirilir. Binəqədi rayonunda quldurluq edən şəxs saxlanılıb. Bakı şəhər sakini Əliyev saat 15 radələrində Məmmədova küçəsində bir nəfərin onu bıçaqla hədələyərək pulunu aldığını bildirib. Quldurluğu törətməkdə şübhəli bilinən Şamaxı rayon sakini əvvəllər məhkum olunmuş Vahim İsmailov saxlanılıb, faktla bağlı araşdırma aparılır.
Yeni il gecəsini oğurluq etdiyi pullarla qeyd edən 23 yaşlı gənc saxlanıldı. O, bayram günlərində evlərə daxil olaraq pul və digər əşyalar oğurlayıb. Rayon ərazisində yerləşən iki fərdi yaşayış evindən 1600 manat pul və məişət əşyaları oğurlayan şəxs saxlanılıb. Araşdırmalarla onun rayon sakini 23 yaşlı Cavid Xanbabayev olduğu müəyyən edilib. İlkin dindirmə zamanı Cavid Xanbabayev etdiyi əməli etiraf etmiş və faktla bağlı hal-hazırda Xasmaz rayon polis şöbəsinin istintaq bölməsində ibtidai istintaq davam etdirilir. Dindirilmə zamanı həmin şəxs evlərə qanunsuz daxil olaraq oradan zərər çəkmişlərə məxsus pul və avadanlıqları uğurladığını etiraf edib. Qanunsuz olaraq əldə etdiyi pulları kafe və restoranlarda xərcləyən cinayətkar avadanlıqların bir qismini dəyərindən ucuz qiymətə satdığını deyib. Şəhərin gedərkən Yusuf müəllim gördüm, boşdu. Evə daxil oldum, evdə məşhur avadanlıq və satdım. Bir neçə gün sonra dekabrın 31-i qonşumuzun evinə daxil, bildim ki, ev boşdur, qonşumuzun evinə daxil oldum və oradan evə axtararkən 1600 manat pul tapdım. Bir ədəd televizor polis əməkdaşları tərəfindən Cavid Xanbabayevin evindən maddi sübut kimi götürülərək istintaqa təqdim olub. Hazırda faktla bağlı Xaçmaz rayon polis şöbəsinin istintaq bölməsində cinayət məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi açılıb, araşdırmalar davam etdirilir. Və sonda gördüyünüz kimi heç bir cinayət cəzasız qalmır. Odur ki, cinayətdən və cinayətkarlardan uzaq durun. Operativ hissə verilişini isə 20:55 buraxılışını izləməyi unutmayın. Sağ olun, salamat qalın.